təkrar mahnılarla tez-tez efirə çıxan müğənnilərə Vüqardan şok ismarıc. Nəsə əlimdə bir məhsul olmasa, nəsə bir... Deyirsən ki, yeni bir iş olsun. Yeni olmalıdır ki, tamaşaçının önünə çıxın. Çünki ifaçı aqressivlikdən uzaq durmağın yollarını nə də görür? Bunun əlacı, dərmanı həyatdır, ailə həyatıdır. Yəni, inşallah qismət olarsa, o da olarsa daha sakit olaram, daha... O, şov-biznesdə hansı dostluqlara şübhə ilə yanaşır? Şov-biznesdə hər hansısa bir olan oğlanla qızın dostluğu ola bilər. Çünki bunlar əks cinsin nümayəndələrdir. Bunlar bir-birini qısqanmır, bir-birinə paxıllıq eləyə bilməz. Amma oğlanla oğlanın çox belə, ay dostum, qardaşım, bu bir absurddur. Müğənni rejissor Kənan MM ilə olan münasibətlərinə aydınlıq gətirdi. Səhər bir yerdə işbirliyiniz ola bilər. Düşünmürəm. Yox, ola bilməz. Qazandıqlarının qədrini bilməmək onu nədən məhrum edib? Bugün həyatın qədrini bilirəm, qazandığımın qədrini bilmirəm. Qazandığımın qədrini bilsəydim, mən sizi evimdə qarşılayardım. İllər sonra ictimai nəqliyyata minən ifaçının başına gələnlər. İnan, o qədər belə qəlbə hisslər keçirdim. Çünki artıq 10 ildən çox idi ki, məsələn, mən ictimai nəqliyyatdan istifadə eləmirdim. Səsinə görə heç kim özünə rəqib görməyən Vüqardan maraqlı açıqlamalar. Vüqar Muradovun rəqibi kimdir? Ümumiyyətlə, şov-biznesdə hər kəs bir-birinin rəqibidir. Yox, səs barəsində. Yox, səs baxımından yox. Az sonra ev gördü də. Salam, hər vaxtınız xeyir olsun, dəyərli ev gördü verilişinin izləyiciləri. Xoş gördük hər birinizi. Ekrana bir balaca da yaxın əyləşin, çünki biz bugün çox sevilən məşhur bir ifaçı, bariton səsli, şov-biznesin ən uca boylu ifaçılarındandır. Çox sağ ol, əziz. Vüqar Muradovun biz bugün qonağıyıq, xoş gördük. Çox sağ ol, əziz. Necəsiz, Vüqar? Sağ ol, sizi görməyimə çox şadam. Çox məmnun oldum. İlk dəfə sizin proqramdayım verilişdə. Düşünürəm, çox belə pozitiv, gözəl veriliş olacaq. Bütün səmiyyətimizlə tamaşaçının qarşısında olacaq. İnşallah. Bundan da gözəli yoxdur məncə. İnşallah. Nə vaxtı görünmürsən? Paralarda olursan, nə işlə məşğul olursan, bir tamaşaçılara bir məlumat verək də. Mən ümumiyyətlə, belə deyim də, nəsə əlimdə bir məhsul olmasa, nəsə bir... Deyirsən ki, yeni bir iş olsun yeni ki, yeni bir işlə çıxasın. Tamaşaçının önünə çıxın. Çünki köhnə ilə çıxıb, belə deyək, tamaşaçının gözünü mazol eləmək biraz yaxşı döyür. Bezdirmək istəmirsən. Xarakterində yoxdur o. Yox, təzə varsa, sağ olun siz bütün televiziya əməkdaşları, dostlarımız. Hər zaman diqqətinizdəyəm, diqqət edirsiniz mənə, çağırırsınız, dəvət edirsiniz. Çox zaman deyirəm ki, məsələn, məmnuniyyətlə gələrəm, amma bu yaxınları, məsələn, bir filan mahnımı hazırlayacam, onda olarmı, onda gəlim və ya filan günü gəlim. Sağ olsunlar, indi hamısı da dəyər verirlər, deyirlər, problem yoxdur. Yəni, yeni bir şeylə çıxmaq, yəni köhnələrlə istəmirəm. Yeniliklərdən də biz əslində danışacaq. Bir növ kompleksim var mənim buna, yəni ki, köhnəni çox oxumaq biraz məndə kompleks yaradır. Bu bir növ atmaca kimi olmadı? Yox, yox. Qətiyyən, mən heç kimlə, ümumiyyətlə, bir işim yoxdur. Heç kimə, yəni, hələnin öz həyatı, hələnin öz işi. Sadəcə, yəni, mənim kompleksim var ki, çox köhnə, yəni, bir mahnını, məsələn, bir... Amma çünki elə ifaçılar var ki, elə köhnə ifaların da ifirdə. Əslində, o ifa eləmək çox yaxşıdır. Yəni ki, o, necə deyərlər, artıq istərsəməz sən onu tamaşaçıya, necə deyərlər, zorla verirsən ki, yox, bu budur, onu dinləməlisən. No, mənim biraz xarakterim də yoxdur o. Nəsə, kompleksim var da, çox sevmirəm onu. Yəni. Kompleksim var. İmicdə bir balaca dəyişiklik var. Saqqal falan yoxdur. Hə, bəzən lazımdır. Bəzən dedim, nə bilim, bir belə bir yoxlayım görüm və üzümü qıxdım. Maşallah da formadasan, ha, belə. Yox, biraz hələ formada deyiləm, məşğul olmaq. Mən o formadan danışmadım, dedim, yəni biraz çəki var. Çəki çoxdur, çəkini biraz azaltmaq lazımdır, çəkini azaltmalıyım, çünki artıq özümdən narahatçılıq hiss eləməyə başlayıram çəki ilə bağlı. Soyad məsələsi falan dəyişmisən, Vüqar Bariton. Muradov artıq belə kənardadır, deyirlər, yoxsa? Belə də deyirlər. Yəni, hansı daha xoş gəlir sənə? Yəni, açığı, necə deyim sizə, hər ikisi mənim üçün xoşdur. Mənim doğmalarımdır o, hər ikisi mənim üçün doğmadır. Sənə məxsus olan bir şey. Mənə məxsusdur, mənim üçün çox doğmadır. Amma yəni, təqdimatda, belə deyirlər ki, məsələn, bariton Vüqar, məsələn, bariton səsli, şov-biznesimizin bariton səsli müğənnisi. Vüqar Muradov, yəni təqdimatda belə deyilir. Belə də deyilir, Vüqar bariton da deyilir, bariton Vüqar da deyilir, nə bilim,
bariton Vüqar Muradov da deyilir. Hər cürə, yəni deyirlər, müraciət edirlər. Yəni onlar hər ikisi mənimdir, mənim doğmalarım, əzizlərim. Mənə xoşdur onlar hər ikisi. Yəni səsinə söz ola bilməz. İndi bunun qiymətini zamanında da veriblər. Tamaşaçılar da artıq ifalarını eşidiblər, kliplərini izləyiblər, efirlərdə tez-tez görüblər. Mən danışmadığımız mövzulardan danışacağam bugün. Çünki həqiqətən də elə ifaçılar var ki, indi bunu biz tamaşaçılarımız da bizdən daha yaxşı bilirlər. Tamaşaçı gözü o şablon söz olmasın, tərəzidir. O qalma qal, ona söz ata, bunun bostanına daş ata, müəyyən mənada gündəm yaratmağa çalışırlar. Amma sən bu sənətə gələndə, mən biraz araşdırma elədim, sırf sənətinlə bağlı, bəli, sırf ifalarla bağlı gəlmişsən. O qalma qaldı, o şeylər. Amma sonradan bildiyi bu qalma qalın içində oldun. O tapıb gəlib, məni tapıb. Əslində, heç bir zaman sevmədiyim bir şeydir. Mən çox sakit yaşamağı, sakit təbiət yaşamağı. Özüm sakit təbiətli deyiləm, biraz necə deyərlər. Dəli sovam, dəli qanlıyam, yəni belə qaynayanam, yəni çox belə sakit həyat yaşamağı xoşlamıram, amma yəni nə cürə sakit, yəni deyib gülən bir həyatı yaşamağı xoşlayıram mən. Qaynar olsun, çılğın həyat olsun, amma deyib gülən bir həyat olsun. Ya sevgilim, evlənək biz, evlənək tez, evlənək biz. Qalmasın bu şad günümüz, evlənək tez, evlənək biz. Gəl sevgilim, evlənək biz, evlənək tez, evlənək biz. Qalmasın bu şad günümüz, evlənək tez, evlənək biz. Son vaxtlarda ümumiyyətlə o təkrarçılıq olmaz, nefirlərdə də yox sanki, bu tamaşaçı bir görə bilsin ki, hə, ümumiyyətlə, o agresiya qalır, yoxsa heç qalmıyor. Nədən qaynaqlanır? O agresiya da ümumiyyətlə, bilirsiniz, deyəcəm, siz az öncə dediniz ki, tamaşaçının gözü tərəzidir. Həqiqətən tamaşaçının gözü tərəzidir. Tamaşaçı insanı tanıyır artıq. Tamaşaçıyı aldatmaq mümkün deyil. Heç kimi aldatmasın, heç cürət deləməsinlər. Başdan bəri çox şükürdür, mən tamaşaçımı aldatmamışam. Nə varamsa o cürə çıxmışam. Qəbul eləyən qəbul eləyib, eləməyən də eləməyib. Yəni zorla heç kimə qəbul elətdirmək olan şey deyil insan özünü. Aqressiyada bəzən haqsızlıqlardan yaranır. Haqsız atılan addımlardan. Yəni çox mu haqsızlıq olur sənə? Çox olur. Təbii, mən haqsızlıqla çox üzləşmişəm və onun sayəsində də çox aqressiv olmuşam. Ola bilər, məsələn, kiminsə qəlbinə dəyim, xətinə dəyim, yanımda, ətrafında olan insan, həmin anında da yəni könlünü alaram, üzr istəyərəm. Bilirəm öz səhvimi, bilirəm məsələn ki, həmin bu xətinə dəymişəm. Anında da könlünü əl alıram, özümü bağışlatdırıram. O hər adam yəni, üzr istəməyi də bacarır. Yəni, o təkəbbür, yox, fərq etməz, üstü balaca uşaq olsun. Yəni, o təkəbbür yoxdur məndə, o təkəbbürlülük var ki, hansı ki, sən daxilində bilirsən, sən düz deyilsən, sən eləmsən, amma sadəcə o təkəbbürlü, o saxta qürur insanı tutur, saxlayır. Xeyr, mən çox qürurlu insanam, olduqca qürurluyam. Elə qüruruma görə də bəlkə də çox şey itirmişəm həyatda, çox qürurlu olduğum üçün. Amma təkəbbürlü deyiləm. Aha. Əgər yanlış varsa, o yanlış mən tərəfdən olubsa, həmən qarşısını almalıyam. O qədər ki, o sözü eşitmişəm özüm varmı. Bir gün qayıtdım, dedim, ay, yox, onsuz da bu deyilir də mənə, qoy mən belə olum. Uşaqlar dilə bu qədər cəhd eləmə, o, sən o döyürsənsə, mümkün deyil ki, zorla onu yaratma. Yəni, sən, karakter nədirsə onda. Sən saxta yaşamağa alışmamısan, sən saxta olmamısan, nə varsan olsan. Sənət yoldaşlarla münasibətlər necədir, yaxşıdır mən? Mən hamı ilə normalam. Doğrudan, küsli olduğun var ümumiyyətlə? Mənim küsli olduğum yox, düşünmürəm, elə bir adam yoxdur. Bəlkə yoxdur. Də ola bilər, amma heç, görün, olmadığı üçün heç yadımda deyil. Yəni, hamı ilə normal, heç kimlə, yəni eldiyində desək, cicivacı deyiləm. Heç kimlə, yəni ay, dostluq. Bəzi həmkarların deyir ki, şov biznesdə dost yoxdur, o qədər dostluq eləmək olmaz filan kəslərlə. Yox, ümumiyyətlə. Yəni, necə fikirdir bu? Normal fikirdir mi sən? Normal fikir deyil, anormal fikirdir bu təbii ki. Yəni, dostun nə fərqi var şov biznesi olduğu, nə bilim, mühasibatçı olduğu. Bəlkə eyni sahədə olduqları üçün bir qədər qısqanclıq, paxıllıq filan bəzi məsələlər. Ona görə də nə bilim? Bu, bilirsiniz necədir? Məsələn, belə deyim sizə, şov biznesdə hər hansısa bir olan oğlanla qızın dostluğu ola bilər. Çünki bunlar əks cinsin nümayəndələrdir. Bunlar bir-birini qısqanmır, bir-birinə paxıllıq eləyə bilməz. Amma oğlanla oğlanın çox belə, ay dostum, qardaşım, bu belə absurddur. Mən belə düşünürəm, yəni bu mənim həyat təcrübəmdən bəlkə. Bu, sadəcə görünüş üçün olan bir şey ola bilər. Mən düşünmürəm, yəni əgər kimsə də varsa, mən alqışlayıram, əhsən deyirəm, həqiqətən, o dostluğu bacarırsa. Çünki bir az çətindir o. Ev var mı ümumiyyətlə, şəxsi ev?
Yox. Kiraya qalırsan? Bəli. Öz evim olmadığı üçün elə mən dostumun məkanında qarşıladım. Musiqi məkanımızdır bu, bizim ikinci evimizdir deyərdim, doğma evimizdir bura bizim. Çünki biz burada yaradıcılıq işi ilə məşğuluq, musiqi ilə məşğuluq, tələbələrlə. İnşallah bir gün evin olar, evə də dəvət eləyərsən, gələrik. Sizin verişinizin kaş ömrü çox uzun olsun ki, biz onu eləyə bilək. Məmnuniyyətlə, sevə-sevə evimə sizi dəvət eləyərəm, gəlib görərsiniz. Amma şəxsi həyatını o qədər də gündəmə gətirən adam deyilsən, o qədər cavablandıran adam deyilsən. Ümumiyyətlə, qəti... Çünki mən biraz araşdırma elədim, hə, ki şəxsi həyatından bağlıca mövzulara girmirsən. Qəti girmirəm və o barədə də çox suallardan yayınıram. Amma indi öz aramızda bir məşhursansa, bugün kifayət qədər xalq sevirsə səni, sənin şəxsi həyatın da onlar üçün maraqlı olmalıdır bir qədər. Mən düşünürəm, olmamalıdır. Mən düşünürəm, sənətçinin... Sənəti maraqlı olmalıdır, sənətçinin yaradıcılığı maraqlı olmalıdır. Sənətçinin şəxsi həyatında baş verənlərin tamaşaçı ilə o qədər bir, necə deyəlim, əlaqəsi olmamalıdır. Amma istər-istəməz bəzən tamaşaçılar suallar verirlər, araşdırmalar falan, müzakirələr. Çox verir bu suallar. İstər-istəməz mən o suallardan həqiqətən yayınma, qaçmağa çalışıram. Çünki, məsələn, məni sıxır o suallar. Mən onu çox qısqanıram, əsən küləkdən. Deyirlər ki, əsli sevgi gitməz ürəkdən. Yoxdur onun gözəlliyi yerdə ilahi. Bu sevgimiz uzaq olsun çərxi fələkdən. Bu sevgimiz uzaq olsun çərxi fələkdən. Ağlımı başımdan aldı, aldı bir dənə. Yoxdur gözəlliyi detayı, aldı bir dənə. Ağlımı başımdan aldı, aldı bir dənə. Yoxdur gözəlliyi detayı, aldı bir dənə. Zamanında o köhnə dövrə qayıtmaq olmazsa əslində. Tamaşaçılar üçün mən düşünürəm ki, maraqlı olar hər halda. Yəni bu məsələ ki, necə sonuçlandı? Əslində, ümumi bəllidir. Kənan MM-lə aranızda biraz problem yaranmışdı. Hmm. O soyuqluq davam eləyir, yoxsa artıq unuduldu, getdi? Ya, unudulmalıdır artıq. Yəni, bu belə bir şeydir ki, bu ədavət kimə xeyir verib gələ bizə? Səhər bir yerdə işbirliyiniz ola bilər. Düşünmürəm. Yox, ola bilməz. O bir rejissor, sən bir ifaçı, ola, yəni istərsən... Ola bilməz. Ola bilməz. Niyə? O, kinli insansan onu. Qətiyyən, qətiyyən. Çox istəyərdim kinli olum, amma kinli deyiləm. Sadəcə, hər kəsin həyat prinsipi var, hər kəsin bir ideologiyası var. Yəni, mənim ideologiyama xas olmayan, uzaq olan bir şeydir. Yəni, bilsəm ki, məsələn, o insanda, bəlkə də həyatım o insandan asıldı, yenə də o mənə düşmənim deyil, o mənlə eyni millətin, eyni qan, eyni canı daşıyan bir insandır. Sadəcə olaraq, onun öz yolu, o fikirlər haçalanır deyirlər, deyil mi? Onun ayrı fikirləri, sənin ayrı fikirləri. Hər kəsin öz yolu, yəni hər kəsin həyatı şıxlı olsun, uğurlu olsun. Sən əslində o məhrumiyyətləri görüb gələn insansan. Çünki o araşdırmada da gördüm ki, o avtobusda işləmələr filan, yəni istər-istəməz, o çətinlikləri görüb gəlmişsən, bugün bunun qədrini bilirsən kifayət qədər. Düzdür mü? Hətta, belə deyim, çöldə böyüyən insanlar, aha, küçədə böyüyən insanlar, yolda, çöldə, izdə böyüyən insanlar həyatın ən möhkəm insanları olurlar. Yəni, necə çöldə bunu tamaşaçı təbii ki, anlayır, bilir, nə demək istəyirəm. Yəni, evdə ana-ata himayəsində olmayıb, həyatı gənc yaşda atılırsan, tək başına sən nə boyda çətinliklərə sinə gəlirsən, bu insanlara çöl adamı deyirlər. Çünki bəzən elə bir fikir yaranır ki, Vüqar Muradov, məşhur ifaçı, bahalı avtomobili, lüks yerlərdə istirahət falan, əslində bunlar heç də asan başa gəlməyib. Onun biraz dərinliyinə girsəz, görəcəksiniz ki, Vüqar Muradov 95-97-ci illərdə olub, səhv eləmirəmsən. Mən ümumiyyətlə 95-ci... Marşrutda işləmirsən də, səhv eləmirəmsən. Yox, avtobus, böyük avtobus, avtobus olub, Bakı qax avtobusu olub, orada işləm çalışmışam. Özdə 2 il, 3 il işləmirsən orada, səhv eləmirəmsən. Bəli, 2 il işləmişəm. Vahasan başa gəlmir. Uşaqlığım 9-10 yaşımdır, yəni mənim. Çox sonra əziyyətlər, o ticarətlə məşğul olmuşam. Yəni, o illərdən pul qazanmağı artıq bilirsən. Bəli, mən... Onun üçün bu şounu qurmaq lazım idi, qurdun onu da, biznesi bilirdin artıq. 10 yaşımla mən artıq o pulun nə olduğunu özüm bilirəm, özüm qazanmışam. Bugün də qədrini bilirsən də, yəqin ki, qazandığımı bugün yoxsa... Bugün qazandığımın qədrini bilmirəm. Niyə?
Bugün həyatın qədrini bilirəm, qazandığımın qədrini bilmirəm. Qazandığımın qədrini bilsəydim, mən sizi evimdə qarşılayardım. Qazandığımın qədrini bilməmişəm. Konkret əziyyətinin hesabına gəlib çıxmışam bu yerə. Mütləq. Və bu da hər kəs tərəfindən bəllidir. Yəni, gizlin bir şey yoxdur. Mütləq, təbii, təbii. Xalqdan bizim, ümumiyyətlə, Azərbaycan insanının gizlədəsi heç bir şeyimiz yoxdur. Düzdür. Nəyimiz var ortada? Yəni, bizi qəbul edən elə olduğumuz kimi qəbul edəsin. Sosial şəbəkələrdə aktivsən yeri gəlmişkən, Instagram falan. Aktivəm, aktivəm. Nə yazırlar ümumiyyətlə oradan, nə fikir bildirirlər? Bir ümumiyyətlə, üzümün qırxılmağına çox seviniblər. Doğrudan, hə? Çox seviniblər deyirlər. Hətta tanımadığım insanlar yazıblar ki, Vüqar, saqqalda daha çox belə acı görünürdün. Yəni ki, agresiv. Daha çox belə kobud, agresiv. Kobud, agresiv, zəqədir. Çünki o, istərsiniz o boy olduğu üçün, boy var, istərsiniz maşallah, o boyda, boyda var, hə, boyda biraz vahimə olduğu üçün və üstə gəl o saqqal və daha da belə qəddar əzazil və o bayaq az öncə dedim o nifrət elədim sözü, yekətana sözü daha çox elə görünürdümsə deyirlər ki, hətta oxşatma sözləri dedilər, çox şirinsən belə, üzü qırxılı çox şirin görünsən. Bircə dəfə baxdım o gözə, ehtiyacım qalmadı sözə, çətin ki ürək dövsən. Sən demədin gözlərin dedi, dilin sussa da ürəyin dedi. Səndən ötrü ürəyim gedi bir çətəfə. Öpüm səni, ay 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 ay. Öpüm səni, ay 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 ay. Anamın dayısı olub, onun gözəl səsi olub. Güclü səsi bariton olmuyor, amma bu bariton elə bir, bu bariton irsən keçmir. Bariton səsi ümumiyyətlə, belə deyim də, yəni çox nadir səslərdəndir, çox az olan bir səs. Hər ölkədə 1-2-3 dənə, 3 səs ola bilər bariton səs, amma qalan yüz minlərlə insanın səsi tenordur, dramatik tenordur və yaxud başqa bir şey. Bariton səs irsən keçmir, o nə bilim, mində bir, on mində bir olur. O da səs dəyişmə dövründən sonra olur ki, hansı ki mutasiya dövrü yaşayırsan, ruslarında bir sürü prixadnoy bozulur. 17 yaş olur, 11, 16. 16, 17, hə. 18, 19-a qədər, 20-yə qədər sürənlər olur o vaxt müddət. Və o müddət ərzində də mənim əvvəlki o zil səsim batdı. Necə batdı? O müddətdə hamının səsi batır, sonra açılır, gələn gəlir, gəlməsə. Batdı, səsim sadəcə dəyişdi. Dəyişir də o dövr. Yəni, batmadı, dəyişdi və bariton oldu. Mən avtomatik oxuduğum Bülbül adına məktəbdən 17 yaşım var idi. Musiqili komediya teatrında işə götürdülər, avtomatik. Aa, birbaşa götürdülər? Bəli, xor artisti. Mən çalışdım, bir neçə ilə orada çalışdım. Dövlətin xidmət elədiyi musiqili komediya teatrında çalışdım. Tələbə idim mənim üçün, o maaş yetərli idi keçinməyim üçün, çünki yataqxanada qalırdım. Çətin vaxtlar idi. Çətin vaxtlar. Yataqxanada qalırdım, dövlət yeməyimizi, içməyimizi, qalan yerimizi verirdi. Burada bir sirri açım mən sizə. Qış vaxtı idi. Yolda maşınım xarabı qalmışdı. Dərnəgüldə, prospektdə, Zəbinyadovda. Şarfım falan taxmışam, elə. Nə qədər zəng vururam, evakuator, evakuasiya xidməti gələn yox, qalmışam, qışın çoxunu yolda, pis vəziyyətdə. O dostuma zəng vururam, ay qardaş, gələ bilmirəm, yollar bərbat gündədir. Necə eləyə, nəsə çox uzatmadım. Düşdüm başına, gördüm bir marşrut diyanım. Mən də getirməliyəm, üç üzülük rayonun kuruquna, usta oradadır, onun yanına getirməliyəm, gətirməliyəm onu. Dedim, taksilərdir, taksi də gözümə dəymiş, şarfı ağzıma bağladım, mindim marşruta. İnan, o qədər belə qəlbə hisslər keçirdim. Çünki artıq 10 ildən çox idi ki, məsələn, mən ictimai nəqliyyatdan istifadə eləmirdim. Oradakı o sadə insanlar gördüm, o xatirələr hamısı gəldi. Təbii ki, ağzımda şərf var, bağlamışdım. İstərsəməz, biraz o utanma hissi olur, yaşanır. Nəsə, bağladım şərflə ki, yəni görməsinlər məni.
Amma deyəsən boyumdan nəsə hiss eləyən olmuşdu bir iki nəfər, nəsə baxırdılar mənə. Düzdür, ağzım bağlı olsam da gözümdən, boyumdan tanıyan bir iki nəfər hiss eləmişdim. Yəni çox fərqli hisslər yaşamışdım. Bir 10 ildən sonra, 10-11 ildən sonra bu hissləri yaşamaq özü də bir qeyri-adi idi, maraqlı bir hiss idi. İnşallah sizinlə bir gün maraqlı olar. Ya metro əslində. Ya necə deyim. Ki, insanların çox olduğu yerlərdə əslində istəyərəm səninlə bir yerdə. Çünki onların sənə olan münasibət filan mənə daha maraqlı gələr. Ki, canlı-canlı. Onlar sevə-sevə olar. Niyə olmasın? İnşallah. Ümumiyyətlə, bax, fərqli səsdir də dediyin kimi səsin. Bunu hər kəs bilir. Bugün Azərbaycan şov biznesində ümumiyyətlə varmı rəqib bir səs ki, qarşı-qarşıya gələsiniz? Şov biznesdə deməzdim, amma belə... Belə konkret bir sual verim də. Vüqar Muradovun rəqibi kimdir? Ümumiyyətlə, şov biznesdə hər kəs bir-birinin rəqibidir. Yox, səs barəsində. Yox, səs baxımından yox. Ümumiyyətlə, belə bir söz deyəcəm. Yəni, mənim sadəcə Tanrının mənə bir ən böyük bir ərmağanı olub ki, mən bariton olsam da yalnız opera mahnıları deyil, mən milli mahnılar, muğam, vokal, aşıq yaradıcılığı, mən bariton olsam da... Yəni, hər tərəflidir də? Bəli, mən bariton olsam da tenorun səsində də oxuyuram, məsələn, baş saritəli oxuya bilərəm. Sənət yoldaşlarından seçilən ifaçı boyunun ölçülərini açıqladı. Qarabağ, maşallah, nə boydasan elə, hə? Boy nə qədər deyil gəlmişkən? Məndə 197 sm. Şaiq Vüqarın tələbəsi olmaq eşqinə düşdü. Çəşmik, gəl olma mənim. Müğənninin canlı ifası. Əziz anam, Azərbaycan. O özünü nəyə görə tənbəlliyi də günahlandırır? Sırf bunu özüm çalıb, özüm ifa eləmək, bu mənim... Niyə vaxt yoxdur, yoxsa? Tənbəllik. Vüqar nəyi tələbələrindən gizlədir? Üstad deyir, tam öyrətmir əslində. O bir dənə qalır. Bir dənə qalır. Nədirsə onu bilə bilən yoxdur. O biraz sir qalır, hə. İfaçı daha çox kimləri dinləyir? Radioda hər kəsi dinləyirəm, qarşıma çıxan hər kəsi dinləyirəm. Hər kəsi bəyənirsən? Yox, hər kəsi bəyənmirəm. O, hansı dahi sənətkarların sənətindən bəhrələnib? Böyük dərs aldığım onların, hansı ki onların həyat, olan incə sənəti, onlardan bir kişilik məktəbində onlardan, necə deyərlər, çox öyrəndiyim, sırf kumirim. İfaçı səsi ilə bağlı ciddi problem yaşadı. Zil oxumamışdı belə, oxumaqlı olmamışdı, qışqırmaqlı olmuşdu. Vüqarın yeni mahnısından eksklusiv parça. Bunu heç arada deməmişim, halıqısda bugün sizə deyirəm. Eksklusiv də bu. Ətrafımda heç dostlarım da bunu bilmir. Az sonra ev gördü də. Bu tələbəm gelidir. Açıq, ikinci dərsidir bunun. Əslində çox gözəl səs imkanı var. Mən artıq ikinci dərsdə onda bir səsini bir iki ton qaldırmışam. Yəni sol notunu zorla götürürsə, haradasa mən onu gətirmişəm, si bemolə gətirib çıxarmışam səsini. O yavaş-yavaş tədricən olur. Burada həm səs açılır, həm o səsdə olan detonlar falan, bütün qüsurlar aradan qalxır. Bir növ, belə deyim, o səsi şlifovka edirik, rəndəliyirik, bu deməkdir. İndi biz başlamışıq ondan, hələ ki mahnılarla məşğul olmuruq, çünki mahnılarla məşğul olmaq üçün çox tezdir. Hələ birinci səsdə o, necə deyərlər, o düzəliş işləri gedməlidir, ondan sonra mahnını rahat oxuya bilsin deyə. Hələ nəfəs var, nəfəs problemləri var. Ümumiyyətlə, vokal məktəbi, belə deyim, çox böyük bir məktəbdir, dünya məktəbidir, italyan məktəbidir. Sırf vokal ifaçıları. Yəni, o diafragmanı nəfəs alır. Bəli, bəli. Bu sırf diafragmadır burada. Sırf diafragma və bugün mən dediyim kimi hər tərəfli oxumağımı ona borcluyam ki, sinəm ağrıyan, diafragmam olmayanda beyinlə oxumağı bacarıram, boğazda oxumağı bacarıram və ən çox da mənə kömək eləyən budur. Sinə səsidir.
sırf o mədədə, o yuxarıda yığılan o ciyərlərdə o güclü diafraqmadır ki, o bazadır ki, mən onun sayəsində oxuyuram. Xəstə o bazadan biz bugün yararlana biləcəyik. Yararlanarıq. Oturmuşam, maşallah, nə boydasan elə, hə? Boy nə qədərdir, yeri gəlmiş ki? Məndə 197 cm. Ay, maşallah. Hə, nə oxuyacaqsan bugün bizə? Birlikdə oxuya bilərik. Tələbənin də adı Vüqardır, yeri Vüqardır. Gəlmişkən. Tələbənin də bu arada, hə, deyim, adı Vüqardır. Başqa bir işlə məşğuldur, amma çox böyük həvəsi var, çox gözəl ürəyi var bu insanın, çox gözəl. Bir şey olacaq yəni? 100%. İnşallah. Yəni, 3 aydan, 4 aydan sonra çox gözəl bir məhsulla tamaşaçıların qarşısına çıxa biləcək bir ifaçıdır. Zaten mən onu görməsəm heç məşğul olmazdım onunla. Yəni, vaxt bu qədər itirməyə dəyməz deyirsən. Bəli, bəli, qəti çünki dəyməz. Məsələn, qalın sayt, incə sayt, bunlar çox lazımlı bir şeylərdir. Bunlarla məşğul olmaq lazımdır ki, çünki bunlar hər bir mahnıda bu var. İncə sayt var, qalın sayt var. O səhnə danışıq deyirlər də, İncə Sənət Universitetində. Mütləq şəkildə. Bu ifada da bu var, məsələn. Saytların düzgün tələffüzü. Məsələn, belə bir şey deyim sizə. Gəldim, səni gördüm. Məsələn, məsələn, mən bunu belə oxusam, gəldim, səni gördüm, görsünüz necə bayağı çıxır. Amma məsələn, orada o sən iyiyə, üyüyə biraz qalınlıq qatırsan orada, onda daha güclü çıxır burada məsələn. Anladınız mı? Anladım, anladım. Bu biraz, yəni, bu bizim sahənə, bizim sahəyə məxsus bir şeydir. Özümü laf şagir kimi hiss elədim. Mimo. Məşğul ol, siz nə istəyirsin? Doğrudan. Anlar məndə. Bunu eləyə bilirim. Mi ma mo mo mi ma mo mo mo. Saxlayım onu. Mi ma mo mo mi ma mo mo mo. Yaxşısan. Yaxşı da. Çox gözəl zövqün var. Keçim oxumağayım mən. Səmmi deyirəm. Yəni, heç bir detonu eşitmədim, rahat sərbəst oxudum. İstər-istəməz bu sahəyə yaxın insansan, ona görə ondan qaynaqlanır. Nə yaxşı. Məşq eləsəm, anlardı onu da məndə, hə? Anlarla, baxarım, yox. Nə yaxşı, amma bir yerə də fırlattım, bir canlı ifa gəlmədi, hə? Canlı ifa istəyirəm, heç olmasa. Çəklik, gəl oğla məni. Çəklik, çəklik, gəl oğla məni. Dağa, daşa, gəl salma məni. İndi birlikdə oxuyuruq bunu. Çəklik, çəklik, gəl oğla məni. Səndir? Yaxşı, yaxşı. 2-3 Çəklik, çəklik, gəl oğla məni. Dararararam. Çəklik, çəklik, gəl salma məni. Bir də dağa, daşa, gəl salma məni. Biz getdik yolda. Deyilər hər kəsin öz sevgisi var.
boşa yaranmıştır. Ezelden onlar ömrüm günüm gelir ardadır o yara gülüm. Onu birce defa görebileydim, ona yüreğimi verebileydim. Ay onu birce defa görebileydim, ona yüreğimi verebileydim, verebileydim, bileydim, bileydim. Ay maşallah, o buralar bizdeydi. Biraz menşun ziliydi, biraz menşun ziliydi. Benim bariton, bariton olduğum için. Ona göre tek koymalı oldum sen de burada. Zildi menşun, ha. Aziz anam Azerbaycan, birlikte sana bağlayayım Azerbaycan. Sana bağlayan Azerbaycan. Figar orada sıkıldım. Ömrümden asılsam kardeşlik dünyasısan, anamın anasısan Azerbaycan. Ömrümün menasısan Azerbaycan, kardeşlik dünyasısan Azerbaycan, anamın anasısan Azerbaycan. Elə bilin axırıdır, axırıdır, axır, axır yer var, kriminasiyeri. Ey əziz anam Azerbaycan. Yaşasın Azərbaycan. Baxın, baxın, mən dediyim kimi o ən böyük tənbəlliyim odur. Mən bunu öyrənmirəm. Sırf yəni dərs, dərslə bağlı, sırf respevka ilə bağlı, hər bir şeyi təbii ki bilirəm. Amma sırf bunu özüm çalıb, özüm ifa eləmək, bu mənim... Niyə vaxt yoxdur, yoxsa? Tənbəllik. Tənbəllik. Amma istəsən vaxt yerlərsən. Can atmıram. Yani. Evdə var, məsələn, sintezatorda var. Məşğul olmuram, qalıb orada. Yalnız tələbə gələndən gələni açıram. Bu da mənim bir tənbəlliyimdir. Aha. Əslində bunu eləsəm çox faydası olar mənə. Yəni çox böyük plüslər olar. Amma eləmirəm. Bugün kim bilir nə qədər ifalara qulaq asardıq biz. Hə, bu bugün burada konsert olardı. Konsert, gözəl əməlli başdı. Konsert olardı burada, amma indi nəyə yoxdur. Mən bugün istəyərdim ki, həqiqətən tələbəmlə bağlı sizə mən bir şey deyim. Dediyim kimi ikinci dəfədir ki, artıq bugün məşq prosesimiz başlayıb. Çox yumşaq, çox gözəl həzin bir məlahətli səsi var. Sadəcə ona hələ mən öyrətdiklərim sırf səsi açmaqdır, sırf səsi düzgün işlətmək qabiliyyəti. Sonra artıq musiqilər gələcək, mahnılar gələcək. Tədricən, yavaş-yavaş. Onların üstündə çalışacağıq və mahnıdan necə mahnını, necə oxumaq, musiqi, ifaçılıq mədəniyyəti. Kim bilir, bəlkə səhnə, rəqib olur. Səhnə mədəniyyəti. Kaş rəqibim elə mənim tələbəm olsun. Orada. Hə, mənim üçün o böyük xoşbəxtlikdir. Ümumiyyətlə, mənim üçün elə ən deyir, böyük... Usta deyir, tam öyrətmir əslində. Bir dənə qalır. Nədirsə onu bilə bilən yoxdur. O bir sir qalır, hə. O bir sir qalır, o elə ölənə qədər, elə onun öləndə də ondan çıxıb gedir. Mən çox fəxr eləyərəm ki, Vüqar elə adaşımdır mənim. Vüqar səhnədə, necə deyərlər, sözün demiş müğənnilərdən, ifaçılardan olsun və olacaq da həqiqətən. Çox gözəl səs materialı var. Çox sıxışdırmır. İnanırsınız. Müəllim, hə? Biz, mən çox sıxışdırmam, sadəcə biraz belə deyim də, istədiyimi alana qədər incidirəm. Doğrudan. Əgər istədiyim mənə zamanında versə, incitmirəm. Bu tələbələr kim bilir nə qədər aqressiv eləyir səni? Bəziləri var ki, mənə çox... İstərsən, çünki... Bəziləri var ki, məni çox incidirlər. Hə. Ona görə biraz olanın uzun çəkir. Hə, amma bugün... Amma Vüqarla düşünürəm ki, həqiqətən çox gözəl olacaq. Hələ ilk öncə bizdə səs açma prosesi. Amma gələcəkdə bir duet falan da ola bilər. Hə? Hər şey ola bilər. Müəllim Vüqar və tələbə Vüqar şey bərabər bir şəkildə. Ümumiyyətlə, onu hər dəfə səhnədə görüb, onun nəalətini görmək, bu hər bir düşünürəm ki, müəllim üçün çox böyük bir şərəfdir, qürur sizi. Həmkarlarınızdan biri açıqlama vermişdi ki, kişi ilə kişi sənətçi duet oxumaz. Oxuyar, niyə oxumur? Çox gözəl mümkün olar. Yəni. Təbii mümkündür. Yəni, bu çox gözəl bir şeydir. Yanlış heç bir şey yoxdur burada. Əgər dediyim kimi, o
duete uygun bir şey yazılsa, mövzu yazılsa, dostlukla bağlı olabilir. Kişiyle kişinin dueti dostlukla bağlı olabilir, etirafla bağlı olabilir, dosta sevgiyle bağlı olabilir. Yoksa adi mesela durup mesela ay gedən gözəl hilalın boynuna bir xəbər elə. Yəni ifadədən ifadəyə. Yox, mahnıda, mahnıya musiqidə söz, orada söz. Belə şeylər var. O yeni bir mahnı yazılmalı sırf duet üçün. İki kişi bizdə ən çox meyxanadır dəyişmə. Dəyişmə meyxanə. Abi dəyişmə elə bu iki kişi üçün superdir də bu əladır. Yəni dəyişirlər bir-biri ilə söz. Mən çox sevirəm ümumiyyətlə meyxana yaradıcılığını çünki o bizə məxsus olan bir şeydir. Sırf bizimdir. O bizimdir, hə. İndi bizim də, o da bizim də, aşıq yaradıcılığı da, o da bizimdir. Muğamdır, zəngindir də Azərbaycan musiqisi, Azərbaycan mədəniyyəti. Azərbaycan muğamı artıq bəli. Var, təbii ki, muğam. Amma sırf ən çox bizə, muğam da bizimdir təbii ki, amma bizim ən çox bizim genimiz aşıq yaradıcılığıdır və meyxana deyən, sırf bizə ən çox belə məxsus olan. Digər ölkələrdə də muğamlar, məsələn, var, Hindistandan da, İranda da falan, amma bizim sırf Azərbaycan muğamımız var ki, bu dünyada öz sözünü demiş bir Azərbaycan muğamıdır. Mən muğam ifasçısı deyiləm, ümumiyyətlə qətiyyən. Təbii ki, muğam canımızdır, qanımızdır, hər az da olsa biz bilməliyik onu, anlayışımız olmalıdır. Vüqar Muradov daha çox səhnədə həmkarlarından kimi bəyənir, kimi dinləyir? Radioda hər kəsi dinləyirəm, qarşıma çıxan hər kəsi dinləyirəm. Hər kəsi bəyənirsən? Yox, hər kəsi bəyənmirəm, təbii ki, hər kəsi dinləyirəm. Həm dinləyib, həm bəyənməyi soruşuram. Mənim, belə deyim də, bax... Ola bilər, adını da çəkə bilərsən, istəmişsən, ad çəkmək, yox, çoxdur yəni, bəyəndiyim ifalar çoxdur, yəni bir-bir durub ad çəkmək doğru sayılmaz, indi bəlkə kimisə yadımdan çıxaram, doğru olmaz, yaxşı ifalar var. Yaxşı, gözəl ifalar var, gözəl səslər var, gözəl... Bizim o dəyərli sənətkarlardan daha çox kimdən öyrənmirsən, kimə baxırsan, kimin üslubu sənə daha yaxındır? Ümumiyyətlə, mən həyatda böyük dərs aldığım onların, hansı ki onların həyatı, onların incəsənəti, onlardan bir kişilik məktəbində onlardan, necə deyərlər, çox öyrəndiyim, sırf kumirim, onlar mənim kumirimdir, ən çox Müslüm Oqamayevdir, Mirzə Babayevdir. Allah rəhmət eləsin. Ölənlər zəhməti, məsələn, Türkiyədən... Onlar məktəbi qoyub getdilər artıq. Müslüm Gürsəs idi, Kayahan idi. Ən çox sevdiyim sənətkarlar Müslüm Gürsəs, Kayahan. Təbii ki, İmperator İbrahim Tatlıses, düzdür mənim tərzimə, yəni uyğun olmasa da xaricdə, məsələn, Elvis Presley idi, Louis Armstrong, Tom Jones. Yəni, digər insanlar, yəni Həc Baba Hüseynov mənim çox böyük, sevdiyim böyük bir... Həqiqətən çox böyük, dahi bir sənətkar idi, məkanı cənnət olsun hamısının. Şəkli də orada var, gördüyümüz kimi əlində qabağında çox böyük sevdiyim xanəmi, hər kəs bütün dahilər buradadır. Ümumiyyətlə, həqiqətən o insanlardan çox şey götürmüşəm mən, çox şey. Elçin Cəlilovdan rəhmətlik, sənətkarımız Elçin Cəlilovdan çox şey götürmüşəm, ifaçılıq mədəniyyəti, hansı ki çox janrda oxumaq, aşıq, muğam, vokal, digər mahnı janrı falan çox şey götürmüşəm ondan da. Belə deyim sizə, bəhrələnmişəm, çox bəhrələnmişəm. Son zamanlar sadəcə özüm çox güclü səsimlə bağlı çox böyük problem yaşamışdım. Hətta bir ara səsim batmışdı, ona görə çıxmırdım, üzlə çıxmırdım. Səsim çox güclü deformasiya uğramışdı. Hələ indi yavaş-yavaş özünə gəlməyə başlayır. O nədən asılıdır? Bəlkə çox toylara gedirsən, çox qazanmaq üçün. Yox, ona görə... Mən çox böyük gücə salmışdım səsimi. Çox böyük bir, necə deyərlər, gücə salmışdım səsimi. Orada çox zil olubsa. Zil oxumamışdı belə, oxumaqlı olmamışdı, qışqırmaqlı olmuşdu. Qışqırmaqlı. Yenə də aqresiyaya gəlib çıxırdı. Böyük bir əsəb keçirdiyim vaxtı, çox böyük bir əsəb keçirmişdim və o günü mən bir saat bağırmışdım. Və sonra mən bir iki ay, demək olar, iki ay yaxın mənə səsim işləmədim. Kim əsəbləşdirib səni? Var idi. Amma çox nahaq olmuşdu. Sonradan dedim ki... Sənət yoldaşlarının olmuşdu. Yox, deyil. Öz ortam, öz ortamım, yəni öz ətrafım. Heç buna görə ümumiyyətlə qınayanlar olur mu? Yaxın dostlar, çevrək, ay vüqar, bəsdir bu qədər qalma-qalna filan. Qalma-qal yox, deyirlər. Yox, istər-istəməz, hə, aqresiya. Olur, deyir, niyə bax, axı, bu qədər əsəbləşmək doğru bir şey deyil, axı, niyə bu qədər əsəbləşsin? Deyirəm, əsəbləşdirməyin də, deyirəm onda. Əsəbləşdirməyin, əsəbləşməyin. Siz ki, mənim xasiyyətim bilirsiniz, biraz o barədə çox zəifəm, etiraf edirəm, çox zəifəm. Yaxşı olacaq, amma yavaş-yavaş özümü, necə deyərlər... O möhtəşəm qayıdış nə vaxtdır? İnşallah, qoy səsim tam yerinə otursun, səsim düzəlsin, gördüyünüz kimi də, yəni ifa eləyəndə də siz onu məndə, o problemi məndə görmüş olardınız ki, o məndə o problemlər var, o məni qoymur, hal-hazda tutub saxlayır.
Amma yavaş yavaş artıq həkimlərin nəzarəti ilə və özümün cəhdimlə bu çox yaxın bir zamanda 15-20 günə düşünürəm. Bu da aradan qalxacaq. Yavaş-yavaş elə tələbəmlə də məşğulluq öz səsimdə açılır da. Nə yaxşı. Hə, öz səsimi də yəni necə deyirlər, vastanavit eləyirəm də yerinə qaytarıram. Baby baby, that's not funny, don't be jealous. You're my honey, kiss me, hug me. Cause you're funny, baby baby, it's not funny. Baby baby, that's not funny, don't be jealous. You're my honey, kiss me, hug me. Cause you're funny, baby baby, it's not funny. Deməli, mənə maraqlıdır. Gələcək planlarda nə var ümumiyyətlə? Yeni kliplər, yeni konsert planları? Ümumiyyətlə, bu yay fəslində... Çünki üzlə ələ almışıq səni burada, ona görə... Yay fəslində artıq. Çünki yay da elə bir fəsildir ki, qan qaynayan vaxtı. Burada... İstirahət vaxtıdır. Həm istirahət, insanlar istirahət edirsə, o coşduran musiqlər, mahnılar lazımdır ki, insanlar coşsunlar. İki mahnı var, onların üstündə hal-hazırda aranjmanlar gedir, tamamlama işləri gedir. Açıq olaraq ikisinə də mən klip düşünürəm. Birisi mənim Öpüm Səni adlı mahnımdır. Regi üstündə yazdı. Öpüm Səni. Ay, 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 öpüm səni. Belə bir mahnıdır. Bircə dəfə baxdım o gözə, ehtiyacım qalmadı sözə, çətin ki ürəyim dözə, bircə dəfə... Sözlər kimindir? Öpüm Səni, Mikail Güləddinoğlu. Aparcı işləyir, digər bir televiziyada dostumdur. Bir çox mahnılarımı söz yazıb, bu ballı balamı da mənim sözlərini o yazıb. İndi bu Öpüm Səni... Musiqisdə Ruhin dostumun da aranjımanda. Sadəcə bunu biz istəyirik sırf klubunu, yəni eldin desə diskoteçinin versiyasını, sırf ritmik, popsa, belə deyək. Yəni o kitləri deyirlər. Bəli, bəli. Ay, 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 ay. Sümüklər oynadı. Ay, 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 öpüm səni, nəmin falan, orada səslər falan. Belə bir şey. Onu da dostlarımız indi başlayıblar aranjıman eləməyə. Bir də ki, bir bunu heç arada deməmişim. Halısında bugün sizə deyirəm. Ekskluzivdir də bu. Ətrafımda heç dostlarım da bunu bilmir. Heç kim bunu bilmir. İki nəfər bilir. Yəni bir bunu aranjman eləyən kəs. Əşi ürəyimizi çəkdiyində görürəm. Bir bu məhəmmiyyətə özümüz biz Qafqaz milləti olduğumuz üçün, Qafqazlı olduğumuz üçün təbii ki biz Qafqazların da bir ritmi var. Biz ona hansı ki Ləzinka ritmi deyirik. Ləzinka üstündə belə deyirik. Qafqaz ritmidir o. Qafqaz ritmi sayılır o. Qafqaz ritmi üstündə köhnə qrup var idi Türkiyədə, Ayna qrupu, Ceylan mahnısı. Qurbətdə oldum, düşdüm də Ceylan, hasret tükettim, bittim də Ceylan. Bu mahnı. Yenidən düşdüm. O formada bir şey olacaq da. Bəli, o ritmdə, o aranjman hazırdır artıq. Dostumuz var, Nursen Balakəndə. Çox istedadlı musiqiçidir, çox gözəl də aranjmançıdır. Sırf o üslubda mahnıları Nursen dostum mükəmməl eləyir. Onların özü də o tambur dilini, tambur, o ifadə. Həm də o ritim artıq onların o zonanın canında, qanında olduğu üçün çox gözəl, necə deyərlər, anlayırlar, çox gözəl duyurlar. Sağ olsun Nursen dostum, qəti etiraz eləmədi. Bir kəlmə sözündən, hətta telefonla, heç özünü hələ qeyb görməmişəm, özü Balakəndədir. Telefonla dedi ki, heç bir problem yoxdur, mahnı artıq hazırdır. Artıq hazırdır. Hə, indi mahnının proyektini göndərəcək, oxuyacam. O mahnıya mən bizim doğulduğum Qax torpağı, Qax Sakatala Balakəndə çox gözəl bir klip çəkmək istəyirəm. Hətta bu gələn həftənin axırı falan, yəni bu həftə ərzində. Tez bir zamanda başlamaq istəyirsən bu işə. Tez bir zamanda dostum Ceyhun İbrahimoğlu, çox həm rejissor, həm çox gözəl senaristi. Sağ olsun, dedi ki, Vüqar, gedək çəkək. Bu son dövrlərdə ümumiyyətlə klip çəkən yoxdur axı. Qəti, klip çəkilmir son vaxtlar, klip bazarı çox zəifdir. Pul yoxdur yoxsa? Mənim də klipim yoxdur, mənim də heç klipim yoxdur. Mən də rolik elə belə çəkmişəm, bir dənə, iki dənə elə belə rolik var. Klip deməzdim ona, amma sırf biz bunu istəyirik, sırf Azərbaycanın o gözəl təbiətimizi, sırf o dağlarımızı... İndi bunun üçün də biraz pul lazımdır da, qazanç. Sponsor var? Orada qəti sponsor yoxdur, özümüz. Dostlar filan. Öz cibimizdən, öz, necə deyərlər, şəxsi büdcəmizdən biz bunu eləməyə çalışırız. Çox elə böyük bir büdcə lazım deyil, sağ olsun dostum. Ona görə ev ala bilmirsən. Sağ olsun dostum, yox, Ceyhun dostum sağ olsun və digər rayonda yaşayan insanlar hərəsi bir cürə dəstək olacaq. Gözəl rəqslər olacaq, gözəl Qafqaz rəqsləri olacaq. Zəngin bir klip olacaq, mən elə hiss edirəm. Sırf dağlar. Əgər dediyin o ritimlərin üstündə falan, təbii ki, məkanlar, dəyişik məkanlar. Sırf dağlar, dağlar oğlu rolunda olacaq. Sırf dağlar, atlar, nə bilim, dağın döşü, nə bilim, hər bir şey. Yəni, bu bizim, belə deyim də,
özümüz, yani bize özümüze məxsus bir şey olacak. Çok güzel bir şey düşünürük çekmeye. Öpüm Səniyə de aslında klip düşünürüm. Mən Öpüm Səniyə çok pozitif gənclərlə birlikte çok güzel bir klip düşünürüm. Hatta bikerlerle, motosikliler falan. Aha, yani, da farklı bir şey. Çok güzel model hanımlarla birlikte çok yani bir nefer iki. Yerli rejissorlarla yine işleyeceksen yoksa? Yerli. Öyle güzel rejissorlarımız var ki sadece onlara ne istediğini doğru düzgün baş salmak lazımdı. Yani farklı bir şey istiyorsansa farklı düşüncede olmalısın. Yani falan kesin klipi tuttu. Ben de hele onun için bir şey çekeyim tutacak. Öyle bir şey yok da. O onda tutup sen de tutmaz axı. Sen özün olmalısın. Her anın özüne uygun tabii özün ki. Özün olmalısın. Her an özü olmalı. Yani ne varsan olsan. Öyle olmak lazımdı. Şimdi ben o iki mahnıyla düşünürüm bu yay tamaşaçılarımı çok sevindireceğim. Yaxşı. Bu vaxta kadar en çok benim ifamda sevilen mahnılardan bir şeyle ben yoruldum hayat oldu. Ben yoruldum hayat. İhması çok sevildi benim ifamda o mahnı. Hatta Türkiye'den benim yüzlerle hakikaten fanatlarım arttı. Türkiye'den, Türkiye'de yaşayan Türk kardeşlerimiz, Türk hanımlar çok sevdiler benim ifamda o mahnını. Ben bilmem bir... Sesi sonra orada yedim çıkıp yedim maşallah. Çatı, ben yedim çatı ve öyle ilk kere Instagram'dan paylaştığım günden bu yana maşallah bugünkü güne kadar çok büyük bir onun efektini görmüşüm, neticesini görmüşüm. Düşünürüm artık ben yoruldumun vaxtı bitip. Tabii ki oyunu vasılır seni ama yenisi əvəz olunmalıdır. İndi hələ ki bu ritmik mahnılarımızı işləyirik, həll eləyirik, onları hazırlayırıq. Sonra üzü payıza, üzü qışa yəqin lirik yaxşı mahnılarımız da olacaq. Hələ Nursen deyə yazıb. Nursen. Akordeon re'di, sonra tampur akordlara göre salmışım. Ona göre sen diyen köke salacağım. Bu da sübut. Gördünüz. Nursen Balakən aranjman dostumuz. Program artık yekunlaşır. Mən teşekkür ederim vaxt ayırdığın. Sağ olasın. Həqiqətən çox hoş oldu. Uzun müddətdir görmürdük səni. Tamaşaçılarımız için de mələ gəlir. Çox sağ ol. Mən ümumiyyətlə bütün ayrı bir heyətinə təşəkkürüm bildirirəm. Dostlaşdıq artıq. Dostlaşdıq biz de. mütləq şəkildə niyə də olmasın. Mən sizə uğur arzuluyorum. Çox sağ olun. Sağ olun. Bu veriliş olmasa da hər hansısa bu başqa veriliş nə zamansa olacaqsa bütün bu kameraman dostlarıma, bütün hər birizə montaj kim eləyəcəksə ona. Montajlara xüsusi salamlar. Xüsusi salamlar. Təşəkkürümü bildirirəm hər birizə. Bol bol uğurlar sizin olsun. Ayrıbə hər zaman yüksəkdə olsun. Ayrıbənin dalğası bütün dünyada tutsun. Ayrıbəni hər kəs izləsin. Hər kəs zaten izləyir. Böyük uğurlar arzuluyorum Ayrıbənin bütün heyətinə. Bütün Ayrıbə izləyənlərə də buradan salamlarımı göndərirəm. Təşəkkürümü bildirirəm ki, bizə baxdınız. Çox sağ ol. Amma belə əlimizdən qaça bilməsən. Sonda bir dənə ifa olsun. O ifanla da proqramımızı yekunlaşdırırıq. Yaxşı olar. Olar əzizim. Buyur, səhnə sənindir. Sağ ol. Ben yoruldum hayat gelme üstüme diz çöktüm dünyanın namert yüzüne gözümden gönlümden düşen düşene bu öksüz başıma gözdağ verme gözümden gönlümden düşen düşene bu öksüz başıma gözdağ verme.